Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Bir neçə gün öncə müğənni Afət Fərmanqızı 50 minlik geyimi ilə gündəmə gəlmişdi. Bir az xəbər verir ki, Afət Tarixin bir günü verilişində Afət bu barədə açıqlama verərək bildirmişdi ki, Sarovski qaşları ilə olan boyunbağısın həmin libası tikdirib, o səbəbdən həmin paltarın qiyməti bu qədər bahadır. Lakin izləyicilərə Afət'in yalanını ortaya çıxarıb. Belə ki, o Nadir Qafarzadənin oğlunun toyunda istifadə etdiyi boyunbağı məhz həmin paltardakı boyunbağı olub. Afət toydan olan görüntüləri sosial media hesabında paylaşıb. Həmin görüntülərin şərh bölümündə izləyicilər bunu iddia edib. Həmin görüntüləri təqdim edirik.